Bayılburnunda Dövlət Bayrağı Meydanının düz qarşısındayıq. Bir zamanlar köhnə bakılılar bu yerə KKF deyərdilər. Krasnozəmenna Kaspiski Flotilya. Bu yerdə Çar Rusiyası zamanında da Xəzər dəniz donanması yerləşərdi. Və donanma işçiləri üçün 1871-ci ildə burada kilsə tikdilər. Həmin kilsənin yeri, bax buradakı məktəbin yerində idi. 1930-cu ildə kilsə binası söküldü və 1933-cü ildə kilsənin yerində 49 saylı məktəb tikildi. Həmin o məktəbdir ki, bizim Cəbiş müəllim bədii filminin məktəb epizodları həmin məktəbdə çəkilib və hətta yadınıza gəlirsə, bizim Cəbiş müəllim bədii filmində metallom toplanan zaman Cəbiş müəllim söyləyir, 49 nömrəli məktəbin şagirdləri adından cəbhəyə hədiyyə. Heç bilirsiniz 100 min patron nə deməkdir? Əslində qalsa biz metalsız da fəxr eləyə bilərik. Biz başlılar bilirik ki, nəfsiz müharibədə heç bir şey eləmək mümkün deyil. Tank, təyyarə, hamısı nəf tələb edir. Bunu da biz veririk, bütün Bakı verir. Bakı cəbhəyə nə vermir ki? Yığın balalar, yığın. Əgər bir tanlıq metal yığa bilsəydik, hamı bizə deyərdi barakallah. Xahiş eləyərdik həmin tanqın üstündə bu sözləri yazsınlar. 49-cu məktəbin kollektivindən cəbhəyə hədiyyə. Təsəvvür eləyirsiniz? Biz hal-hazırda Qara şəhərdəyik. Daha doğrusu, artıq Qara şəhər tarixə qovuşmaqdadır. Hər halda keçmiş adı Qara şəhər olan yerdə arxada Xətai metrosu və mənim dayandığım yerdən sağ tərəfdə olan bu binaya diqqət yetirin. Nobellərə məxsus olan bu binada mədənlərdə işləyən fəhlələr və texniki işçilər bir zamanlar bu binada qalırdılar. Ümumiyyətlə, Qara şəhərdə belə yerlər çoxdur, belə tarixi məkanlar çoxdur. Və bu tarixi məkanlardan birində, bax, həmin bu bina ilə düz üzbəüzdə, sol tərəfdə 1902-ci ildə kilsə tikildi. Mədənlərdə çalışan pravoslav əhalinin ibadətini, ayinlərini həyata keçirmək üçün bir kilsə tikildi. Kilsə 1906-cı ildə çırağban edildi. O kilsənin yeri bax burada idi. 1929-cu ildə başqa kilsələrdən daha tez həmin kilsə bağlandı və çox tez bir zamanda söküldü. Sonrakı dövrlərdə onun yerində mədəniyyət sarayı tikilmişdi. 26 Bakı komissarlarından birinin adını daşıyan həmin mədəniyyət sarayı da artıq tarixə qovuşub. İndi burada özəl müəssisələrdən biri yerləşir. Amma xatırladaq ki, həmin bu yerdə, bax bu, həyətin içərisində bir zamanlar Qara şəhər kilsəsi, Çirnogorodskoy Tserkv deyə fəaliyyət göstərərmiş. Sirdaş. Məşhur alman memarı Adolf Eichler Telefonlu küçəsindəki, bax bu binada yaşayırdı və onun qəlbində çoxdan daşıdığı bir arzusu var idi. Bakı şəhərində Katolik kilsə binasının inşa olunması. 1885-ci ildə Bakının Katolik icması şəhər upravasına müraciət edir və şəhər upravası Katolik icmanın xahişini nəzərə alaraq elə Adolf Eichlerin yaşadığı yerin lap yaxınlığında bir yer ayırır. Həmin yer buradır. Qapıdan, darvazadan içəri daxil olaraq Kirxa haqqında məlumatlarımızı davam etdirək. Adolf Eichler Almaniyanın Marburg şəhərindəki Müqəddəs Yelizaveta kilsəsini çox sevirdi və Bakıda inşa edəcəyi kilsə də ona bənzəməli idi. 1895-ci ildə kilsənin təməli qoyulur. 1898-ci ildə kilsənin çəkisi 213 kiloqram olan qızıl suyuna çəkilmiş xaçı kilsə binasının üstünə qoyulur və 1899-cu ildə kilsə çırağban edilir. Əfsuslar olsun ki, bu kilsənin də aqibətini digər sökülən məbədlər gözləyirdi. Çünki Sovet hökuməti bu kilsəni sökməyi planlaşdırdı, amma 1934-cü ildə o zaman Azərbaycan Komünist Partiyasının birinci katibi vəzifəsində çalışan Sergey Mironoviç Kirov öldürüldükdən sonra tanınmış heykəltəraş Pinxos Sapsaya onun abidəsinin ucaldılması işi tapşırılır. Pinxos Sapsay katolik idi və kilsənin söküləcəyindən xəbəri var idi.
odur ki, kürsiyə və onun üzərində ucaldılacaq Kirovun heykəli üçün çox böyük və çox hündür bir emalatxana yeri axtarırdı. Və məhz buna görə Kirxanın içərisində özü üçün emalatxana yeri istəyir. Hökumət buna razılıq verir və beləcə Kirxa xilas olunur. 1936-cı ildə Bakıda fəaliyyət göstərən katolik icması tamamilə ləğv edilir. Kirxanın baş pastoru onunla bərabər 7 icma üzvü 1937-ci ildə güllələnir. Kirxa salamatdır, fəaliyyət göstərir və burada kamera və orqan musiqisi səslənir. Bu Allah evinin həyatı yenə davam edir və hədsiz dərəcədə tolerant olan Azərbaycanda dini abidələrə olan dövlət qayğısı buranın bir qədər öncə əsaslı bərpasından sonra yenə qapılarını açdı və yenə də insanlar Kirxanı ziyarətə gəlirlər. Məncə, bu bir sıra ölkələr üçün nümunə olacaq bir hadisədir. Azərbaycanın tolerantlıq nümunəsi. Tarixə diqqət yetirsək, 1896-cı ilin tarixdə Bakıda tikiləcək pravoslav kilisələri ilə bir çox bağlılığı var və eləcə də. 1896-cı ildə Sabunçu vağzalının yerində kilisə var idi. 1925-ci ildə Sabunçu vağzalının tikilişi ilə əlaqədar olaraq həmin kilisə sökülür və vağzaldan bir qədər yuxarıda yenidən inşa edilir. Nəzərə alaq ki, bu kilisə Sovet dönəmində inşa olunan İlk pravoslav kilsəsi idi, yenidən inşa olunan. Şamil Əzizbəy küçəsi 205 ünvanda yerləşən həmin kilsə ilə sizi tanış etmək istəyirik. Müzik 1926-cı il, aprel ayının 26-sında Bakinski Raboçi qəzeti yazırdı. Aprel ayının 28-sində səhər saat 10-da kilsə öz zənglərini çalaraq bu kilsənin çıraqban olunmasına hamını dəvət edir. 1946-cı ildə qapılarını etiqadlı insanların üzünə ilk açan kilsə məhz bu məbəd olub. 1999-2001-ci ildə burada müəyyən konservasiya və təmir işləri aparılıb. Əsaslı rekonstruksiya Heydər Əliyev fondu tərəfindən 2007-ci ildə aparılıb və Etiqadlı insanlar yenə də bura böyük həvəslə təşrif buyururlar və Allaha ibadətlərini edirlər. Bakının köhnə məhəllələrindən birindəyik. Bu məhəlləni cəmaat el arasında ya Qızıl Şərq və yaxud da Səlyan Kazarmaları deyə adlandırırlar. Hərbi şəhərcik. Bu yerin digər adı belədir. O zamanlar Səlyan Kazarmaları, Alekseyev Kazarmaları deyə adlanardı. Sonrakı dövrlərdə bu kazarmaların adlarını dəyişdilər və yer Səlyan Kazarmaları deyə adlanmağa başladı. 1891-ci ildə Səyyar Kilsə bu yerdə var idi və həmin səyyar kilsənin yerinə daha sonraki dövrlərdə 20-ci əsrin əvvəllərində yeni və çox təmtəraqlı bir kilsə tikilməsinə qərar verildi. Biz indi sizi həmin o kilsə ilə tanış edəcəyik. Müzik
Həqiqətən çox gözəl bir məbəddir. İş ondadır ki, Bakı məbədləri, pravoslav kilsələri tikildikləri yerdən və aidiyyatı olduğuna görə arxitektura üslubları da fərqlənir. Məsələn, biz bugünkü verilişimizdə sizə donanmaya aid olan bir kilsə haqqında söhbət açdıq. Həmçinin hərbi limanın kilsəsi və yaxud da neft buruqlarında çalışan insanlar üçün tikilmiş xüsusi məbədlər. Bunların hamısı arxitekturasına görə bir-birinə fərqlənir. Bu kilsə isə sırf hərbi üslubda olan, yəni piyadalar üçün nəzərdə tutulmuş bir kilsə üslubunda inşa edilib. Kilsənin təməl qoyma mərasimi 1907-ci ilə təsadüf edib və o zamanki hökumət tərəfindən 42 min rubl vəsait ayrılmışdı. Amma kilsə tikilməyə başladıqdan sonra müəyyən dərəcədə vəsait çatışmır və kilsəni tikən insanlar cəmaata müraciət edirlər. Müxtəlif insanlar imkanları çatdığı qədər 5 rubldan başlayaraq 10, 15, 25 rublə qədər ianə verirlər. Hacı Zeynalabdin Tağıyevin heç müraciətsiz və şəxsən ona olunmadan, istək olmadan bu kilsənin inşası üçün 500 rubl göndərməsi haqqında tarixi sənəd də var. Bu haqda qəzetlər də yazmışdı. 1908-ci ildə kilsənin tikintisi başa çatır və 1909-cu ilin əvvəlində kilsə çırağban edilir. Bu kilsə də digər Bakıdakı pravoslav və katolik kilsələri kimi 1937-ci ildə əfsuslar olsun ki, bağlanır. 1988-89-cu illərdə uzun müddət bağlı qalan kilsənin qapıları nəhayət ki, açılır, amma təyinatı üçün yox. Burada yerləşən əskərlərin kazarma kimi istifadə etmələri üçün. 1990-cı ilin yanvar hadisələri zamanı buralar dəhşətli bir yer idi və kilsənin həm qülləsinə, həm də günbəzinə atəşlər, mərmilər dəyir və o əməlli başlı zədələnir. Mart ayında isə burada güclü yanğın baş verir. Fəqət xeyirxah insanların sayəsində yenidən kilsə təmir bərpa işlərindən sonra qapılarını açır. Bu hadisə 2003-cü ildə baş verir. Azərbaycanlı tanınmış iş adamı Aydın Qurbanovun şəxsi vəsaiti hesabına yenidən bərpa olunur və 2003-cü ildə qapılarını insanların üzünə açır. Bu açılışa tanınmış şəxsiyyətlər dəvət alırlar. Gələn insanlar arasında Azərbaycanın milli lideri Heydər Əliyev və Hacı Allah Şükür Paşazadə də var idi. O zamandan etibarən bu kilsə özünün ikinci həyatını yaşayır. Və burada tarixi əks etdirən müəyyən tabloları sizə göstərmək istərdim. Müqəddəs Jean Miranosis kilsəsi bu yerə bəzən əməli salih zənənlər kilsəsi də Azərbaycanca belə də söyləyirlər. Mesinat Hacı Zeynalabdin Tağıyevin vəsaiti hesabına 1907-ci ildə tikilmişdir. Qeyd etdiyimiz kimi, Hacı Zeynalabdin Tağıyev bu kilsənin tikintisinə 500 rubl təmənnasız olaraq göndərmişdi. Və daha bir faktı sizə göstərmək istəyirəm. O, irəlidədir. Təkcə Bakıda deyil, Azərbaycanın müxtəlif yerlərində müxtəlif dini icmalara məxsus olan dini məkanlar yenidən təmir bərpa olur. Yenidən öz qapılarını insanların, inanclı insanların üzünə açır. Və ən sevindirici fakt ondan ibarətdir ki, bu zaman hansı millətdən olmasına qətiyyən əhəmiyyət verilmir. Azərbaycan ərazisində, Bakıda və Azərbaycanın rayonlarında, müxtəlif şəhərlərində həm müsəlmanlara, həm yahudilərə, həm katoliklərə, həm də pravoslav əhalisinə məxsus olan dini məkanlar yenidən bərpa olunur. Və bu işlərə dövlət başçısı şəxsən həm rəhbərlik edir, həm də nəzarət edir. Diqqət yetirək. Bakı və Azərbaycan Yeparxiyasının Pravoslav Dini Mədəniyyət Mərkəzi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığı əsasında inşa edilmişdir. Bu hadisə 2013-cü ildə, ötən il baş verib. Bir vətəndaş olaraq Azərbaycanın bütün inanclı insanlarına eyni göz və eyni nəzərlə baxdığına görə təbii ki, cənab prezidentə dərin təşəkkürlər etmək istərdik.